Salam, hörmətli tələbələr. Bugün biz Azərbaycan Tibb Universitetinin Əczaçılıq Texnologiyası və İdarəçilik Kafedrasının Əczaçılıq Texnologiyası 2 fənindən sizə 5 nömrəli mühazirəni təqdim edəcəm. Mövzumuz Əczaçılıq Uyuşmazlığı. Birinci növbədə biz mövzunun aktuallığı ilə sizi tanış eləmək istərdim. Deməli, əczaçılıq uyuşmazlığı incompatibilite farmaceutica dərman maddələrinin öz aralarında və ya köməkçi maddələrlə qarşılıqlı təsir nəticəsində biz fiziki-kimyəvi xüsusiyyətləri, bununla da terapevtik təsiri dəyişən ingredientlərin birləşməsinin haqqında məlumatları sizə təqdim edəcəyik. Birinci növbədə mövzunun aktuallığı ilə sizi tanış eləmək istəyirəm. Nə qədər dərəcədə bu mövzu aktualdır hal-hazır üçün. Demək, dərman preparatlarının müalicəvi təsirini göstərməsinin əsas faktorlarından biri dərman formalarında olan maddələrin uyuşmasıdır. Dərman preparatında olan maddələr bir-biri ilə fiziki, fiziki-kimyəvi, kimyəvi əlaqədə ola bilər. Əczaçılıq uyuşmazlığının qarşısının alınması problemi dərman preparatlarının hazırlanmasının ümumi probleminin bir hissəsidir. Dərman maddələri orqanizmə müxtəlif cür təsir göstərə bilər. Əsas xarakter təsirlə yanaşı bəzən bir sıra yan effektlər də müşahidə olunur. Eyni vaxtda bir neçə dərman maddəsini bir dərman formasında təyin etdikdə onun təsiri mürəkkəb ola bilər. Həmçinin bir neçə preparatı eyni vaxtda, məsələn antibiotik kombinasiyaları, təyin etdikdə əsas təsirlə bərabər toksiki təsir göstərməsi də baş verir. Verə bilər daha doğrusu. Və bu baxımdan da biz bugünkü mühazirədə əsas məqsədimiz dərman formalarında rast gəlinən əczaçılıq uyuşmazlığının bütün növlərdən öyrənilməsi, həmçinin onların aradan qaldırılmasının mümkün üsullarını nəzərdən keçirməkdir. Və bununla bərabər bu mövzunun da daxilində biz əczaçılıq uyuşmazlığının yaranma səbəblərini, əczaçılıq uyuşmazlığının növlərini və bu üsulların aradan qaldırılması mümkünlüyünü nəzərdən keçirəcəyik. Demək, biz bugünkü birinci növbədə sizə qısa bir yenə də məlumat, yəni bir neçə biz dərman maddəsinin eyni vaxtda düşünülmüş şəkildə kombinasiyası çox vaxt daha güclü terapevtik effekt yaradır. Nəinki ayrı-ayrılıqda istifadə edəndə və reçept nümunəsi öz tərkibində 4-5 və daha çox ingredient bəzən 10-15 hətta saxlaya bilər. Həkim mürəkkəb tərkib yazdıqda bəzi halda ingredientlərin spesifik təsirinin gücləndirilməsini nəzərdə tutur ki, bu da farmakoloji sinergizm adlanır, yəni birgə, ümumi təsir, bir yerdə təsir. Digər halda isə verilmiş ingredientlərdən birinin yan təsirinin aradan qaldırılmasını və ya zəiflədilməsini nəzərdə tutur. Farmakoterapiya dərman birləşmələrinin istifadəsinə əsaslanan bir elmdir və bu, əksər tanınmış dərman vasitələrinin simptomatik təsiri ilə diktə olunur. Dərmanların simptomatik təsiri haqqında təsəvvür, tibb praktikasında elə tibb praktikasına elə daxil olub ki, bir qrup preparatlar onların simptom əleyhinə effektinə görə adlandırılır. Yəni, öskürək əleyhinə, məsələn, iltihab əleyhinə, hipotensiv və s. Bu, məsələn, hospitalizasiya müddəti ərzində xəritəsində orta hesabda 8-14 müxtəlif preparat qəbul edir ki, bunların əksəriyyəti çox komponentlidir. Və 20%-də çox dərman ağırlaşmaları terapiya prosesində preparatların qarşılıqlı təsiri ilə əlaqədərdir. Bununla bərabər öskürək, ağrı, arterial təzyiqin artması, xəstəlik hesab olunmur, yəni belə götürdükdə məcəzmən onların yalnız ayrı-ayrı təzahürlərini aşkar edir. Belə ki, hər bir xəstəlik çox simptomludur. Həkim isə etiotrop farmakoterapiya üçün vasitələrə malik deyil. O, xəstəliyin simptomlarını maksimal miqdarını əhatə etmək üçün bir neçə dərmanın kompozisiya yaratmağa məcburdur. Və bu cəhətdən həqiqətən etiotrop vasitələri olan mikrob əleyhinə preparatlar istisnalıq təşkil etməlidir. Lakin təmiz monoinfeksiyalar çox rast gəlindiyindən burada da dərmanların kombinasiyasına müraciət etmək lazım gəlir. Ağırlaşmış hallar da, məsələn, pneumoniyalarda ürək tərəfindən ağırlaşmalar dərmanların əlavə təyinatını tələb edir.
Beləliklə, dərman kombinasiyalarının təyinatı bu və ya digər həkimin iradəsinin təzahürü kimi deyil, müasir tibbi təcrübəsi, tibb təcrübəsində təxirə salınmaz olaraq vacibdir. Bununla bərabər müəyyən olunmuşdur ki, kompozisiyalara daxil olan dərman maddələri təkcə orqanizma deyil, həmçinin öz aralarında qarşılıqlı təsirdə ola bilirlər. Bu zaman aşkar olunmuş ki, dərmanların qarşılıqlı təsiri nəinki arzu olunmazdır, həmçinin zərərlidir. İngilis alimlərinin məlumatlarına görə, məsələn, hospitalizasiya olunmuş xəstələrin əksəriyyəti eyni zamanda 6 dərman qəbul etmişlər. Təcrübələr əsasında müəyyən ediblər ki, və 6 dərman qəbul edən xəstələrin əksəriyyətində əksəriyyətində yan təsirlər 7 dəfə daha çox rast gəlinir. Nəinki 4 və daha çox az dərman qəbul edən xəstələrdə. Bu yan təsirləri əksər hissəsini müəlliflər dərmanların qarşılıqlı təsiri ilə bağlamışlar. İndi isə biz sizə əczaçılıq uyuşmazlığı nədir? Ümumilikdə götürdükdə əczaçılıq uyuşmazlığı dərman preparatlarının hazırlanması, saxlanması, qəbul zamanı dərman maddələrinin öz aralarında və ya köməkçi maddələrlə, bioloji mayələrin kombinentləri ilə qarşılıqlı təsir nəticəsində fiziki kimyəvi xüsusiyyətləri, bununla da terapevtik təsiri dəyişilən ingredientlərin birləşməsidir. Bu, hansı təsirdə, məsəl üçün, hansı faktorların təsirindən yarana bilir? Hansı təsirlər, bunu, faktorlar təsir göstərir bunların yaranma səbəblərinə? Məsəl üçün, baş verən bu dəyişikliklər həkim tərəfindən nəzərdə tutulmur. Dərman preparatlarının hazırlanması və saxlanması prosesində baş verə bilər. Optimal dərman formasında dərman vasitələrinin uyuşmazlıq məsələlərini həll etmək üçün həkim və provizor dərman preparatları haqqında həm terapevtik cəhətdən informasiya olmalı, həmçinin onlara kimyəvi təbiətini, fiziki kimyəvi xüsusiyyətlərini, yəni həll olmasını, pH mühitdir, uçuculuqdur, ərimə temperaturudur və s. bütün bunları mümkün qarşılıqlı təsirini, reaksiya xüsusiyyətlərini və digər xarakteristikasını mütləq bilməlidir. Dərman preparatında uyuşmazlığın qarşısını almaq üçün universal üsul yoxdur. Hər bir konkret halda əczaçı ingredientlərin fiziki kimyəvi xüsusiyyətlərini bilməklə məsələnin həll edilməsinin üçün digər vasitələr və üsullar axtarıb tapmalıdır. Biri olan hallarda istifadə olunan əsas tədbirlər, həll edicinin tərkibinin və miqdarının dəyişməsi, preparatın terapevtik təsirinin əhəmiyyətli dərəcədə dəyişməyən ingredientlərin əlavə edilməsi və ya istisna edilməsi. Həmçinin bir dərman maddəsi vasitəsinin digər ilə əvəz edilməsi, dərman formasının əvəz edilməsi, bu dəyişikliklər mütləq həkim razılığı ilə olmalıdır. Demək, birinci növbədə təsir göstərən faktorlar hansılardır? İşıq, temperatur, havanın oksigenidir, karbon qazıdır, materialın qablaşdırılması və ağzının bağlanması, kontaminant mikroflora və s. Və bütün bunlar qarşılıqlı təsirin nəticəsində düzgün dozalanmanın mümkünsüzlüyü, farmakoloji təsirin itməsi, zəifləməsi və ya dəyişməsi, yan təsirin güclənməsi və ya toksiki təsirin əmələ gəlməsi. Əsas əlamətləri əczaçılıq uyuşmazlığında aşkarlamaq üçün qarşılıqlı təsir əlamətləri hansılardır? Məsələn, aqreqat vəziyyətinin dəyişilməsi, aqreqat vəziyyətinin dəyişilməsində, məsəl üçün, nəzərdə tuta bilərik, bəzi paraşoklar var ki, onlar nəmlənməyə daha çox meyillidir. Yəni, iki paraşoku, quru bək paraşoku bir yerdə üst-üstə əlavə etdikdə, bu zaman maye hala çevrilə bilər, yəni nəmlənmə baş verir. Bu baxımdan nəzərdə tutulur, dispeç sistemi xarakterinin dəyişilməsi, yəni eyni cinslik pozula bilər, çöküntü əmələ gələ bilər. Məsələn, burada fikir verirsiniz, çöküntü əmələ gəlməsi şəkildə göstərilir. Həmçinin maye damcının əmələ gəlməsi, rəngin dəyişməsi, məsələn, temperatur təsir, biz dedik ki, temperatur təsir göstərir, bu temperatura qədər olan, yəni qızdırmadan qabaq rəng, fikir verir rəng necədir və qızdırıldıqdan sonra həm fikir verir, buxar, qaz ayrılır, həmçinin rəng dəyişməsi baş verir. Qazın ayrılması və tərkibin ingredientlərinə xas olmayan iyin yaranması, burada biz göstərmişik onu. Alovlanma, partlayış bəzən görürsən baş verir. Yəni, farmakoloji təsirin dəyişilməsi, toksiki xüsusiyyətlərin yaranması, bütün hallarda xarici əlamətləri görünməyən əczaçılıq uyuşmaz hallarında və tərkibindəki ingredientlərin orqanizmin bioloji mühitləri ilə reaksiyada olduqda, qarşılıqlı təsirdə olduqda baş verir. Biz burada rəngin dəyişməsini də sizə göstərə bilərik. Demək, birinci növbədə biz qeyd eləyək ki, dərman maddələr və köməkçi maddələrin fiziki xüsusiyyətlərini mütləq
mütləq bilmək lazımdır. Çünki əzaçı texnologlar mütləq bunu bilməlidir ki, bu problemi də aradan qaldırsınlar. Yəni, baş verən hər bir individual reseptoraya, individual yanaşma olsun deyə bu mütləq fiziki kimya xüsusiyyətlərinə nəzərə alınmalıdır. Verilən dərman forması üçün texnologiyanın ümumi qaydalarının dəyişilməsi, xüsusi texnoloji üsulların istifadəsi, həmçinin dərman preparatının tərkibində minimal miqdar köməkçi maddənin verilməsi və ya dispiz sistemin qismən əvəz edilməsi, dərman preparatının tərkibindən daha reaksiyalı maddənin çıxarılması və onun analoji dərman forması şəklində buraxılması, dərman maddəsinin farmakoloji analoqu ilə onun əvəz edilməsi, dərman formasının özünün əvəz edilməsi və burada əsas üsulun seçilməsi nədən asılıdır? Bu, uyuşmazlığın fiziki kimya səbəblərindən, dərman formasının növündən, köməkçi maddələrin varlığı və xüsusiyyətlərindən, xarici mühitin şəraitindən. Bütün bu olan hallarda mütləq həkimlə razılaşmaq lazımdır. Yalnız birinci qaydanı, məsələ üçün, ümumi qaydaların dəyişilməsi, xüsusi texnoloji üsulların istifadəsindən fərqli istisna olmaqla, yerdə qalan bütün bu göstəricilər hamısı həkimlərlə, mütləq həkimlə razılaşdırılmalıdır. İni, məsələn, ingredientlərin əsas bizdə burada uyuşmazlığın aradan qaldırılmasında birinci növbədə nəzərə alınmalıdır ki, bizdə dərman preparatının farmakoloji effekti mütləq əsas saxlanılmalıdır. İngrediyentlərin eyni bir kompozisiyaların uyuşması və uyuşmazlıqlı nədən asılıdır? Dərman formasının növünə yenə qeyd etdiyim komponentin çəkisindən, yəni həcmindən və nisbətindən, dərman maddələr arasındakı nisbətdən, hazırlama texnologiyasından, qarşılıqlı təsir müddətindən, xarici mühit faktorlarından və s. Demək, verilən dərman forması üçün texnologiyanın ümumi qaydalarının dəyişilməsi, yəni xüsusi texnoloji üsulların istifadəsi, məsələn, mürəkkəb tərkibli preparatın ingrediyentlərinin həll olma ardıcılığının dəyişilməsi. Əgər biz hər hansı bir preparatın, reseptorun daxilində olan maddələrin həll olmasını ayrı-ayrılıqda aparıb sonra birləşdiririksə bu məhlul mayələri, məhlulları, bu zaman uyuşmazlığı aradan qaldıra bilirik. Həll edicinin bir hissəsində maddələrin ayrı-ayrı həll edilməsi. Əsasın və ya dərman preparatın digər komponentləri ilə dispiz sistemin bir hissəsinin ayrı-ayrı qarışdırılması. Bu da maddələrin müxtəlif mütlədə həll olması, sulu məhlulların pH-ı, növbəti olaraq hissələrin qarışdırılması. Bunlar hamısı göstərdiyimiz bu üsulla qaydalara birbaşa əlaqəlidir. Köməkçi maddənin verilməsi minimal miqdarda və ya dispiz sistemi qismən əvəz edilməsi. Bunlar hansılar? Həməl edicilər, dərman maddəsi üçün solubilizatorlar, sistemin termodinamik xüsusiyyətlərinin stabilizatorları, məsələn, struktur əmələ gətiricilər, emulqatorlar və s. Kimyəvi proseslərin inhibitorlar, antioksidantlar, pH tənzimləyicilər və s. sorbentlər. Biz, məsəl üçün, dərman maddələrin əvəz edilməsi dedik ki, həll edicilərin dəyişdirilməsi dedikdə, biz bilirik ki, ədəbiyyat məlumatlarında əsas dərman vasitələri, bəzi dərman vasitələrinin əvəz edilməsi yolunda uyuşmazlığın qarşısının alınması göstərilir, yəni tövsiyələr verilir. Məsələn, kalium bromidin natrium bromidlə, kadeyin fosfatla, yəni 1 qram kadeyin götürülürsə, onu kadeyin fosfatın 1,33 qram kadeyin fosfatla əvəz etmiyorlar. Kadeyin fosfatın kadeyinlə, yəni 1 qramdan 0,75 qrama qədər. Kafein natrium benzoatın kafeinlə, yəni 1 qram kafein natrium benzoat olduqda 0,4 qram kafeinlə. Maye fenolu kristallik fenol eofilinlə və yaxud da teofilinlə 1 qramdan 0,8-ə 1 qram kristallik fenol eofilinin biz teofilin 0,8 qramdan əvəz edə bilərik. Həmçinin 1 qram eofilini 0,8 teofilindən 1 qram fenolu, məsəl üçün 1,1 maye fenolla kristallikdən bayaq dedik əvəz etmək mümkündür. Dərman formalarında isə biz miksturanı damcı ilə əvəz edə bilərik. Demək, bəzi hallarda biz əsas dərman formasının əvəz edilməsində terapevtik ekvivalentin baxımından da çox effektivdir bu üsul. Yəni, dərman forması əvəz edilməsində miksturaların paraşoklarına, məsəl üçün damcıların miksturaların damcılarla effektiv üsul əvəz edilməsi, həmçinin kafurun, məsəl üçün fenisal islat və yaxlalat islatla qarşılığı paraşokların uyuşmazdır bir-birinə, lakin həblə
sadə və maye formada diş damcılarında tam bir-birinə bunlar uyurlar, yəni heç bir problem yaratmırlar. Bir neçə nümunədir biz sizə burada göstərdik. Demək, indi isə biz sizə uyuşmazlığın, əzacılıq uyuşmazlığının təsnifatı haqqında məlumat vermək istəyirəm. Ümumiyyətcə, dərman maddələrinin uyuşmazlığının iki növü ayırmaq olar. Yəni, dərman maddələrin qəbuluna qədər olan baş verən qarşılıqlı təsir, yəni əczacılıq uyuşmazlığıdır bu. Dərman qəbulundan sonra baş verən qarşılıqlı təsir bu farmakoloji uyuşmazdır. Uyuşmazlıq adlanır. Yəni, uyuşmazlığın bütün dərman formalarında rast gəlinə bilər. Lakin özünü müxtəlif cür bir üzə verə bilər. Bir neçə dərman maddəsi eyni vaxtda düşünülmüş şəkildə kombinasiyası çox vaxt daha güclü terapevtik effekt yaradır. Məlumdur ki, belə maddələr bir-biri ilə fiziki kimyəvi əlaqədə ola bilirlər. Bu da öz növbəsində heç bir müalicəvi effektə malik olmayan qarışıqların və orqanizmə zəhərli təsir göstərən maddələrin alınmasına gətirib çıxara bilər. Fiziki kimyəvi və kimyəvi cəhətdən uyuşan dərman maddələri orqanizmə qəbul olunduqda onların terofarmakodinamik effektliyi müxtəlif əhəmiyyət kəsb edir. Bu zaman farmakodinamik effekt tamamilə aradan qalxır və yaxud da farmakodinamik təsir toksiki təsirə çevrilir. Bunun da cəhətləri nəzərə alaraq uyuşmazlığın özünü demək olar ki, 4 yerə bölmüyorlar. Biz burada düzdür 3-nü belə bir yerdə bunları vermişik. Amma məsələn ki, əczacılıq uyuşmazlığı bölünür fiziki uyuşmazlığa, fiziki kimyəvi uyuşmazlığa, kimyəvi uyuşmazlığa və farmakoloji uyuşmazlığa. Farmakoloji uyuşmazlığa. Demək, fiziki uyuşmazlıq dərman maddələri və yaxud dərman maddələri ilə köməkçi maddələr arasında fiziki proses baş verir ki, bu da nəticəsində dərman səmərəsiz formaya keçir. Fiziki kimyəvi uyuşmazlıq dərman maddələri ilə içində dərman maddələri ilə köməkçi maddələr arasında fiziki kimyəvi prosesin meydana çıxması nəticəsində dərmanların terapevtik effektliyini aradan qaldırır. Kimyəvi uyuşmazlıq da bu uyuşmazlığı törədən amil dərman formasını təşkil edən komponentləri arasında kimyəvi reaksiyanın meydana çıxması da vacib olur. Yəni, onun birbaşa kimyəvi reaksiyanın meydana çıxması ilə əlaqələnir. Kimyəvi reaksiyanın təbiəti və xarakteri müxtəlif ola bilir. Qeyd etmək lazım ki, bu üç göstərilən uyuşmazlıq arasında xüsusi hədd yoxdur. Belə ki, bu uyuşmazlığın baş verməsi digər uyuşmazlıq hallarının meydana çıxması üçün zəmin yaradır. Farmakoloji uyuşmazlığı isə bəzi hallarda buna terapevtik uyuşmazlıq da deyilir. Farmakoloji uyuşmazlığı iki müxtəlif dərman maddəsinin eyni bir toxuma və orqana eyni zamanda antagonist təsir göstərməsi ilə əlaqədardır. Burada əsas uyuşmazlıq farmakodinamik effektin arasında meydana çıxır. Uyuşmazlıq halının meydana çıxmasında endogen amillərlə yanaşı egzogen amillər də mühüm rol oynayır. Buna ətraf mühitin, o cümlədən havanın nəmliyinin, oksigenin, ışıq, şualanma, təzyiq fərqinin, təzyiqlər fərqinin, temperaturu və s. təsirini göstərmək olar. Və uyuşmazlıq prosesi özünü iki şəkildə biruzə verir. Orqanoliptik əlamətlərin dəyişilməsi ilə baş verən uyuşmazlıq halları bu zaman dərman formalarında gözlə görülə bilən dəyişiklik baş verir. Müşahidə olunmayan uyuşmazlıq. Bu da gizli uyuşmazlıq halıdır deyilir. Belə bir şəraitdə uyuşmazlığın baş verməsini orqanoliptik yolla təyin etmək olmur. Bu cür uyuşmazlıq halını aşkar etmək üçün adətən bəzaçılıq testlərindən istifadə olunur. Demək, birinci növbədə biz sizdən idi fiziki uyuşmazlıq haqqında qısa şəkildə danışaq və fiziki uyuşmazlıq dərman preparatının tərkibinə daxil olan dərman maddəsinin yalnız fiziki vəziyyətinin dəyişilməsində baş verən uyuşmazlıqdır. Müşahidə olunan fiziki uyuşmazlığın səbəbləri isə biz burada sizə qeyd eləmişik həll olmazlıq və həll olma şəraitinin pisləşməsi, ingrediyentlərin qarışmaması, bəhk maddələr qarışığının nəmlənməsi, bəhk maddələr qarışığının əriməsi, yəni eftektika, kolloid məhlulların və yüksək molekulu birləşmələrin koaqulyasiyası, emulsiyanın təbəqələşməsi, təsirçi dərman maddələrinin adsorpsiyası və çox vaxt fiziki hallarda yanaşı kimyəvi reaksiyalarda gedir və buna görə bu qrup uyuşmazlıq əksər hallarda fiziki kimyəvi uyuşmazlıq adlanır. Demək, müşahidə olunan fiziki kimyəvi uyuşmazlığın səbəbləri biz burada göstəririk. Elektrolitlərin təsiri altında kolloid məhlulların koaqulyasiyası, zülal turşuları və metal quzuların əmələ gəlməsi, reaksiya nəticəsində paraşokların səpilə bilmək qabiliyyətinin itməsi, duş və qələbə xarakterli maddələr arasında neytralizasiya. Demək, fiziki kimyəvi biz burada həll olmayan və həll olma şəraitinin pisləşməsində müşahidə olunanları qeyd edək sizdən. Həmçinin həll olmamazlıq, məsəl üçün həll olma həddini aşdıqda baş verə bilir, həll edici düzgün seçilmədikdə,
eyni adlı məsəl üçün eyni adlı ionların iştirakında həll olma pisləşdikdə, həll edicin əvəz edilməsi nəticəsində məhalların qarışdırılması zamanı və ingredientlərin qarışmaması hansı hallarda baş verə bilər. Biz bunları növbəti slaydında da sizə qısa şəkildə danışacağıq, amma indi biz burada göstərir, burada fiziki kimyəvi uyuşmazlıqlar hansılardır. Demək, qarışıqların nəmlənməsi, yəni səpələnmə qabiliyyətinin itməsi, estetik qarışıqların əmələ gəlməsi, ingredientlərin qarışmaması, həll olma şəraitinin dəyişilməsi zamanı həll olmaya və həll olmanın zəifləməsi, yəni verilən dispersiya mühitdə həll olmama, həll olmur maddə, həll olma həddinin aşılması, normadan həddən çox həll olma həddi aşırsa, artıq eyni adlı yolların təsirindən həll olmanın aşağı düşməsi, həll olma şəraitinin dəyişilməsi və bu zaman həll olma zəifləyir və həll edicinin əvəz edilməsi. Zəiflədikdə biz onu bilirsiniz ki, hansı maddələr əlavə edilir, solubilizatorlar həll olmanı yaxşılaşdıranlar. Yüksək molekulu birləşmələrin duzlaşması, kolloid məhlulların koaqulyasiyası, yəni dönməyən sorpsiya, bütün bu fiziki kimyəvi xüsusiyyətləri və ya fiziki faktorların təsiri ilə şərtlənirlər. Səbəb isə işığın təsiridir, aşağı və yuxarı temperatur təsiri, həll olmama, ingredientlərin həll olması, uçuculuğu, bütün bunlar biz qeyd etdik ki, bayaq birbaşa səbəbdir. Kolloid məhlulların koaqulyasiyasıdır, dərman maddələrin adsorpsiyasıdır. Və burada biz indi qısa üsullar, reseptor üzərində ayrı-ayrılıqda bunların hamısını bir-bir sizə göstərəcəyik. Hansı nəmlənmələr baş verir? Əksər hallarda nəmlənici qarışıq əmələ gətirir, hansı maddələr burada biz vermişik? Asetil salisil turşusudur, askarbin turşusu, eofilin, amidapilin, tiofilin, antipilin, heksametilin tetramindir, natrium salisilatdır, hidrokarbonatdır, natrium şəkərdir, glukozadır, kafein və onun duzlarıdır. Burada maddələrin qarışığı hər bir maddənin ayrı olduğundan daha higroskopik olduqda baş verir. Yəni burada doymuş baxan təzyiqi, paraşok qarşısında doymuş buxar təzyiqi, atmosferdəki su buxarı təzyiqindən az olduqda baş verir. Paraşokların nəmlənməsinə təsir göstərən hansı amillər var? İngilizətlərin nəmliyi, xırdalanma müddəti və hissəciyin ölçüsü, otaqdakı havanın nisbi rütubəti, havanın temperaturu, qablaşdırma materialının növü. Məsələn, biz burada veririk reseptoralarda dibazolun, dimidrolla və askarbin turşusu ilə neofilindən qarışığıdır, paraşokudur. Burada gördüyünüz kimi eofilin 0,1 miqdardadır və bunun nəmlənmə bu zaman baş verir. Yəni nəmlənmə baş verdikdə biz bilirik ki, paraşok dərman formasının tərifi biz qeyd etmişik, yəni nədir? Səpilə bilmək qabiliyyətidir, onun keyfiyyət göstəricilərindən birincisi onun səpilə bilmək qabiliyyətidir və səpilə bilmək qabiliyyəti itirsə, yəni nəmlənmə baş verirsə, bu keyfiyyət göstəricisi kesin normalara, standartlara uyğun olmadığını göstərir. Və bu baxımdan da biz bu problemi aradan qaldırmaq üçün birinci növbədə biz bayaq qeyd elədik ki, uyuşmazlığın aradan qaldırılması yollarından biri də yəni onun analoğu olan dərman maddələri ilə əvəz edilməsidir. Yəni biz eofilin 0,1-in əvəzinə tiofilin 1,6. Yəni niyə burada 1,6-dır? Mən onu da qeyd edeyim sizə. Biz dedik ki, 1 qrama 0,8 tiofilin götürür. 1 qram eofilinə standartda 0,8 eofilin əvəzində tiofilin götürülür. Burada da biz 20, totaliz numerum 20, 20 olduqda 20-ni 0,1 rəyəkə götürürsə, bu 0, bu 20 üçün olur 2 qram və 2 qramda olduqda biz 0,8-i 2-yə vuranda və 1,6-nı alırıq. Bu baxımdan da tiofilindən əvəz olunduqda uyuşmazlığın aradan qaldırılması prosesi baş verir. Növbəti ingredientlərin qarışmamasıdır. Bu qarışmaması, yəni sulu məhlulların və ya hidrofil mayələrin maye və ya özlü konsentrasiyalı lipofil komponentlərlə birləşmələri, maye dərman formaları, məlhəmlər, suppozitoriyalar, həblər. Məsələn, biz buna süd turşusunun vazelinlə 13-ün 100-ə nisbətində qarışığını göstərə bilərik. Və burada burada əsasən süd turşusunun suzlanılığı ilə 80-in 100-ə nisbətində qarışığı əvəz olunmasıdır bir-biri ilə. Demək, birinci növbədə əgər 25-in 100-ə vazelinin bir hissəsinin alanı ilə əvəz olunur, lakin sorulma mümkünlüyü nəzərə alınır.
burada 25-ci yüzə vazelinli lanolinə qarışığı, yəni burada vazelini daha doğrusu lanolinlə əvəz etmək mümkündür. Sorulmanı da nəzərə almaqla. Glisirinin vazelinlə nisbəti 40-ın 100-ə nisbətində, məsələn 5% vazelinin susuz lanolin əsası ilə əvəz edilməsi zamanı qarışma 1-1-ə nisbətində olur. Yenə gerçək yağının vazelinlə 20-ın 100-ə nisbətində, əgər nisbət çoxdursa, susuz lanolin burada əlavə etmək lazımdır. Suppositoriyalarda, məsəl üçün, T2 emulqatoru 2-dən 5%-ə qədər emulqatorun oksillə əlavə edilməsi, yəni bu şamlarda töhmə üsulunda istifadə olunur. 2-dən 6%-ə qədər istifadə eləmək olar, oksillə əvəz etmək olar T2 emulqatorunu. Verilən dərman formaları üçün ümumi texnoloji qaydaların dəyişdirilməsi, məsələn, mayeni minimal həcmə qədər buxarlandırma, qatılaşdırma. Məsələn, genə gerçək yağının özü vazelin, parafin, etil spirti ilə qarışmır. Təmizlənmiş su, qətran, xloroform, pillərlə, pilli yağlarla, naftalan nefti və vazelin yağı ilə qarışmır. Sonra ixtiol etil spirti ilə pillər, ixtioldur, pilli yağlar, naftalan nefti, vazelin yağı, glisirinin xloroform, tibbi efir, pilli yağlar və vazelinlə əriməməsi baş verir. Sonra burada növbəti slaydımızda biz qarışığın nəmlənməsini bərk maddələrin bayaq biz qeyd edirik ki, nəmlənmə də çox zaman baş verir və bu nəmlənmənin sürətinə təsir göstərən faktorlar götürülən ingrediyentlərin nəmliyidir. Biz qeyd edirik ki, otağın nisbi rütubətidir, otaq havasının temperaturudur, xırdalanma dərəcəsi və qablaşdırmadır. Bəlkə ingrediyentlərin qarışığının nəmlənməsi qarışdırma prosesində və saxlanma zamanı baş verir. Yüksək nəmliyə malik maddələrin paraşoklarının hazırlanması zamanı onlar daha tez nəmlənir. Nəinki quru maddələrin hazırlanmış paraşoklar. Nəmlənmə sürəti otaqda olan temperaturdan və nisbi rütubətlikdən asılıdır. Maddələri nə qədər enerjili qarışdırırsansa, qarışıq bir o qədər tez nəmlənir. Maddələrin nəmlənməsinə əsas təsiri otaqdakı nisbi nəmlik göstərir. Qarışıqların əksəriyyəti nisbi nəmlik 60%-dən çox olduqda nəmlənir. Qablaşdırıcı material da həmçinin nəmlənməyə böyük təsir göstərir. Məsələn, paraşok qarışığı daha higroskopikdir. Nəinki onu təşkil edən komponentlər. Məsələn, natrium xloridlə kalsium və magnezium xlorid aşqarı, natrium bromid və kalium bromid qarışığı. Az miqdar katalizasyon su ilə, kristalizasyon su ilə iki qat təbəqənin əmələ gəlməsi, natrium və magnezium sulfat qarışdırıldıqda 4 molekul su saxlayan ikili duz astraxanit əmələ gəlir. Neytralaşma reaksiyası nəticəsində higroskopik məhsulların əmələ gəlməsi, nə isə asetin sarısı, turşusu və heksametlin tetramini qarışdırdıqda su ayrılır. Yəni, bu nəmlənmənin səbəbləridir. Nə baş verir? Biz slaytda sizə göstərdik. Var eftiktik qarışıqlar. Eftiktika yunanca asan əriyən deməkdir. Yəni, daimi əriyən temperaturuna malik müəyyən tərkibli qarışıqlardır. Yunanca yaxşı əriyən deməkdir. Bu qarışıqların əriyən temperaturu hər bir maddənin ayrı-ayrılıqda əriyən temperaturundan daha aşağıdır. Yəni, eftiktik hallarda müalicə məqsədilə istifadə edilə bilər. Maye preparatının alınması üçün dərman maddəsinin daha çox paraşok qarışığında eyni bərabərdə paylanması üçün, məsələn, mentolda və timolda, yəni bu zaman qarışığın ərimə tipadının azalması baş verəndə kristallik qəfəsin deformasiyası gedir, strukturun tənzimlənməsi baş verir, qarışıq üzərində doymuş buxar təzyiqin azalır. Əmələ gəlməsinə eftiktikanın müxtəlif faktorlar təsir göstərir. Eftiktikdə çox vaxt bu maddələrin birləşməsi zamanı yaranırlar. Fenoldu, xloral hidratdı, antipirindi, fenilsalisilatdı, rezarçindi, mintoldu, kafurdu, timoldu, kakao yağıdı. Məsələn, götürülən maddənin təbiəti faktor kimi hansı faktorlar rol oynayır biz, məsəl üçün, faktorlarda? Bax, götürülən maddənin təbiəti, maddə hissəciklərin arasındakı toxunma səthi, ətraf mühitin temperaturu, mexaniki təsirin dərəcəsi, havanın nisbi rütubəti, bütün bunlar təsir hansı təsirə malikdir. Məsələn, götürülən maddənin təbiəti mentol, antipirindi, fenasitindi, timoldu, kafurdu, xlorhidrat, lizarcindi, fenilsalisilat, fenol bunların təbiətindən asılı olaraq eftiktik qarışıq əmələ gələ bilər. Toxunma səthi güclü təsir göstərir, maddə hissəciklər arasındakı toxunma səthi. Məsələn, temperatur nə qədər yüksəldikcə, əriyən sürəti bir qədər tezdir. Ətraf mühitin temperaturundan
asılı olaraq. Mexaniki təsirin dərəcəsi güclü təsir göstərdikdə baş verə bilər. Yəni havanın nisbi rütubəti əhəmiyyətli təsir göstərir. Demək, birinci növbədə biz kolloid məhlulların və yüksək molekulu birləşmələrin koaqulyasiyasında qeyd edə bilərik ki, yüksək molekulu birləşmələrin xarici faktorların təsirində yüksək molekulu birləşmələrin məhlullarında onların parçalanmasını yaradan proseslər başlayır. Məsələn, duzlaşma, həll olmanın azalması və çöküntü şəklində ayrılma, konservasiya, təbəqələşmə, sinirezis, yəni jelatinləşmə. Bütün bu göstərilən yüksək molekulu məhlulların duzlaşması spirtidir, elektrolitlərdir, siliklərdir, zülalmantlərdir, nişasta kolesterolidir. Bunların hamısı duzlaşmaya səbəb olan faktorlardır. Demək, emulsiyanın növbəti bizdə növbəti uyuşmazlıq da emulsiyanın təbəqələşməsidir. Fiziki kimi uyuşmanın səbəblərindən biri emulsiyanın kolesterolizasiyasıdır, yəni təbəqələşməsidir. Bu proses hansı təsirlər altında baş verir? Burada elektrolitlər, qızdırma, qatlaşdırılmış şərbətlər, yəni qatlaşdırdıqda məsələn göstərirsə, görürsünüz burada təsirçi maddələrin adsorpsiyası gedir. Alkaloidlərdə, glikazidlərdə terapevtik effekt başlayır azalmağa. Və birinci növbədə biz burada misallar üzərində sizlə işləyə bilərik, göstərə bilərik sizə. Məsəl üçün yağlı emulsiya 100 qram, natrium sulfat 10 qram. Burada fikir verirsiniz, az miqdarda məsəl üçün əlavə edilməsi və yaxud da dəyişdirilməsi, məsəl üçün natrium sulfat böyük miqdarda emulsiyanın təbəqələşməsini yaradır. Natrium sulfat. Burada məsəl üçün biz giləm meyvə şərbətlərini, məsəl üçün moruqdur, albalıdır, duruş reaksiyalı mayələrdir ki, bunlar emulsiyanın donmasını yaradır. Bu şərbət sadə şərbətlə əvəz edildikdə, sadə şərbət əvəz edildikdə konsentrasiyalı məhlulların dehidratlaşdırıcı təsiri nəticəsində həmçinin emulsiyanın dağılması prosesi də baş verəcəkdir. Demək, biz bayaq yuxarıda göstərdik burada terapevtik effektliyin azalması alkaloidlərdə. Biz bunun üzərində sizə misal göstərək. Məsəl üçün, təsirçi dərmanların adsorpsiyası nə zaman baş verir? Fikir verin. Kömür, alüminium hidroksid, ağgil, bitki paraşokları. Kadein 0,2, valerian dəmləməsi, kökünün dəmləməsi, kalsium, xlor göstərilir burada resept şəklində. Demək, bitki, ümumiyyətcə bitki paraşoklarının həzm olunmaması və bu səbəbdən orqanizm tərəfindən mənimsənilmədiyindən dəyərli dərman maddələrinin itki təhlükəsini yaradır. Bəzi hallarda bəzi paraşokların dərman maddələrlə çətin həll olan birləşmələr əmələ gətirir ki, bu da müalicəvi xüsusiyyətin itməsinə səbəb olur. Bu arzu olunmaz halı çox asan aradan qaldırmaq olar. Yə bunun üçün bitki paraşoklarını şəkər və ya qlukoz ilə əvəz etmək olar. Yəni adsorpsiya halları, miksturlarda zəhərli olmayan çöküntülərin ayrılması zamanı müşahidə oluna bilər. Bu çöküntülər öz səthində miksturanın tərkibinə daxil olan dərman maddələrini adsorpsiya edə bilər. Bu xüsusən dərman preparatlarının tərkibində zəhərli və güclü təsirçi dərman maddələri daxil olduqda məsəl üçün təhlükəlidir. Fikir verin reseptoraya. Və bu halda kalsium xloridin pişiyota kökünün dəmləməsinin tərkibində olan üzvü turşularla qarşılıqlı təsir nəticəsində çöküntü ayrılır. Bundan başqa ekstasit maddələrin və nişastanın güclü elektrolitdə koaqulyasiyası baş verir. Çöküntü özü zəhərli deyil, lakin tədricə kadeini adsorpsiya edə bilər. Buna görə də bu tərkib uyuşmaz hesab edilir. Çünki güclü təsir üçün maddə olan kadeinin dozası pozulur. Və hazırda dərman texnologiyası təcrübəsində sintetik və təbii yüksək molekulu birləşmələrdən, süni qatarlardan geniş istifadə olunur. Bunlar dərman maddələri və köməkçi maddələrlə kompleks birləşmə əmələ gətirmə qabiliyyətinə malik olub, fiziki kimyəvi uyuşmazlığı gətirib çıxarır. Belə kompleks birləşmələri orqanizmə daxil etdikdə, onlar asanlıqla parçalanır və dərman maddəsi özünün farmakoloji təsirini göstərir.
Lakin kompleks birləşmələrin əmələ gəlməsi zamanı dərman maddəsinin fəallığının aradan qalxması baş verə bilər. Kompleks əmələ gəlmə müxtəlif şəkildə gedə bilər. Yəni, burada mitsilların daxil olmaqla baş verən kompleks birləşmə, molekul daxilində keçmə hesabına baş verən kompleks birləşmə və bu tip kompleks birləşmədə misal, məsəl ki, yodun nişastı ilə əmələ gətirdiyi kompleks birləşməsini göstərmək olar. Bütün bu kompleks birləşmələr nəticəsində dərman maddəsini və ya antimikrob maddələrin fəallığı arta və yaxud azala bilər. Kompleks birləşmələrin əmələ gəlməsi. Aşağıdakı qüvvələr, məsəl ki, molekullar arası və yaxud da Van der Waals və Coulomb qüvvələri, hidrogen və kovalent rabitələri hesabına baş verir. Səthi fəal maddələrlə dərman maddələr arasında da fiziki kimyəvi uyuşmazlıq baş verir. Əzacılıq təcrübəsində müxtəlif səthi fəal maddələrdə geniş istifadə olunur məlumdur ki, belə səthi fəal maddələr müəyyən miqdarda çatdıqda mitsilla əmələ gətirir. Belə bir şəraitli sistemdə antimikrob maddə varsa, bu maddənin özünü hidrofob və ya hidrofil xassələrdən asılı olaraq mitsillanın hidrofil hissəsində və ya hidrofob növəsində toplanacaq. Antimikrob maddənin mitsil daxilinə keçməsi onun antimikrob təsirinin aşağı düşməsinə səbəb olur. Lakin elə qrup səthi fəal maddələr var ki, antimikrob maddə ilə hidrogen rabitəsi vasitəsilə birləşərək onların fəallığını artırır. Məsələn, siarin turşusu ilə polietilen glikolun əmələ gətirdiyi mürəkkəb efir fenollarla qarşılıqlı əlaqəyə girərək onların antimikrob təsirini gücləndirir. Yəni biz bunu yuxarıda qeyd etmişdik sizlə. Hidrogen rabitəsi hesabına səthi fəal maddələrlə birləşən fenollar sulu mühitdə parçalanıb sərbəst fenolun əmələ gəlməsinə səbəb olurlar. Üzvü mənşəli polielektrolitlər, məsələn, natrium, karboksimetil, selluloza, algin turşusunun və molekulyar turşusunun duzlar, kalsium təbiətli maddələrlə ion-ion tipli qarşılıqlı əlaqəyə girərək, dərman maddəsinin fiziki kimya və biyazacılıq xassələri bu və ya başqa istiqamətdə dəyişəcəkdir. Qeyd olunan polimer maddələrin qatılığı artdıqca onların dərman maddələri ilə o cümlədən antimikrob və kimyəvi terapevtik maddələrlə kompleks birləşmə əmələ gətirmə qabiliyyəti artacaq. Məsələn, natrium karboksimetilloza nəinki qeyri-ionogen təbiətli, eləcə də ionogen təbiətli maddələrlə, o cümlədən rezirpinlə, streptomitsin və niamitsin sulfatla, penisilinlə, xloropromazinlə, hidroksiloridlə, inavokainlə və s. Qarşılıqlı təsirə girəcəkdir. İon-ion, ion-dipol tipli qarşılıqlı əlaqəyə girərək, onların fiziki kimyəvi xassələrini dəyişərək terapevtik təsiri azaldacaqdır. Polivinil piralidon, metil sellulozu və sellulozanın digər qeyri-ionogen törəmələri ionogen tipli polimerlərdən fərqli olaraq dərman maddələri ilə zəif assosiasiyadır. Bunlar fenil civasitat, setil piridindən, piridin xloridlə və s. Kompleks birləşmə əmələ gətirərək onların təsirini azaldır. Dərman maddəsinin adsorpsiya prosesi təkcə yüksək molekulu maddələrə deyil, yəni digər qeyri-üzvü mənşəli adsorbentlərlə də baş verə bilər. Əczacılıq praktikasında ən çox kömürdən adsorbent kimi istifadə olunur və aerosil silisium oksiddən ibarət olduğuna görə sulu mühitdə səthi mənfi yükə malik olan hissəciklər əmələ gəlir. Yəni, aerosil silisium oksiddə ibarət olduğuna görə sulu mühitdə mənfi yükə malik olan, səthi mənfi yükə malik olan hissəciklər əmələ gətirir. Bunun hesabına aerosil bəzi əsası xassəli dərman maddələrini adsorpsiya edərək onların fiziki kimyəvi uyuşmazlığını törədir. Bu hadisə eyni zamanda bentonitlərlə də aydın şəkildə özünü bürüzə verir. Yəni, kalsium tipli dərman maddələri, antimikrob maddələr, bentonit gilləri və ion mübadiləsi prosesinə girərək onları adsorpsiya edərək təsirlərini tamamilə aradan qaldırır. Yəni, fiziki kimyəvi uyuşmazlığı eyni zamanda dərman maddələri saxlanan qabın materiallarında da baş verə bilər. Qabın materialının əsasını sintetik polimerlər təşkil etdiyinə görə onlar maye dərmanda olan dərman maddələrini və antimikrob maddələri adsorpsiya edərək onların miqdarının azalmasına gətirib çıxarır. Burada məsəl üçün fikirin 40 atomik kökündən özlülüyün dəyişilməsi ilə baş verən fiziki kimyəvi uyuşmazlıq göstərilir. Yəni, bizim növbəti fiziki uyuşmazlığımız özlülüyünlə əlaqədərdir. Yəni, özlülüyün dəyişilməsi müxtəlif amillərin təsir nəticəsində baş verir. Müxtəlif dərman formalarını hazırlamaq üçün həm dərman maddəsindən, həm də köməkçi maddə kimi yüksək molekulu və hidrokaloid tipli maddələrdən istifadə olunur. Belə maddələrin təsiri ilə dərman sistemində yüksək özlülük yaranır. Bunun hesabına stabil fiziki termodinamik vəziyyət əldə edilir.
Yüksək molekulu maddələrdən, məsələn, jelatini, jelatozanı, sellulozanı, onun yarım sintetik törəmələrini, Ərəbistan kitrəsini, silikli və pektin maddələrini, poliakli turşusunu və s. göstərmək olar. Biri maddələrdən hazırlanmış dərman formularını etil spirti ilə işlədikdə özlüyün dəyişməsi müxtəlif şəkildə gedə bilər. Spirtin təsirindən sellulozanın törəmələrindən hazırlanmış dərman formularının özlülüyü artıb azala bilər. Ümumiyyətlə, C2H5OH-ın qatılığı 30% aşağı olduqda sellulozanın bütün törəmələrinin özlülüyü artır. Lakin 30%-90% arasında olduqda özlülük azalır. Özlülüyün azalması öz növbəsində dərman sisteminin qeyri-sabitliyini təmin edir. Özlülüyün dəyişməsinə pH-da mühüm pH-ın özü də mühüm təsir göstərir. Hər bir yüksək molekulu maddə kimi müəyyən bir pH-da maksimum özlülüyə malik olur və dərman formasının stabilliyini təmin edir. Sellulozanın yarım sintetik törəmələri pH 3-11-ə qədər, Ərəbistan kitrəsi və yaxud da traqakat pH 7-8-ə qədər arasında olduqda yüksək özlülüyə malik olurlar. Poliakli turşusu və pH 6-8-ə bərabər olduqda isə məhlulun özlülüyü artır. Əgər pH-ın qiyməti göstərilən hüduddan artıq və yaxud da az olduqda, yüksək molekulu maddələr özlülüyünü dəyişərək fiziki uyuşmazlıq törədəcək. Fiziki uyuşmazlıq halının meydana çıxmasında elektrolitlərin də çox mühüm əhəmiyyəti var. İkivalentli kationlar və o cümlədən kalsium, magnesium, ionları, K+, ionları xüsusilə yüksək dehidratlaşma qabiliyyətinə malikdir. Bunların təsirindən yüksək molekulu maddələr də dehidratlaşma prosesində məruz qalaraq özlərinin özlülüyünü tamamilə azaldır. Belə bir tərkibi biz nəzərdən keçirəndə, bax bu qürxətmiyə aiddir bu tərkib. Qürxətmi kökünün dəmləməsi 200 qram və kalsium xloridlə. Bu tərkibi hazırlamaq düzgün deyil. Çünki kalsium xloridin tərəfindən kalsium xlorid tərəfindən burada təsirindən qürxətmi seliyi özünün hidrat təbəqəsindən azad edilib, koaqulyasiya olaraq çöküntü şəklinə keçir. Bu da öz növbəsi özlülüyün tamamilə azalmasına səbəb olur. Məlumdur ki, hazırda dərman texnologiyasında yüksək molekulu maddələrin sulu məhlullarda geniş istifadə edilir. Bunlardan dərman vasitəsi kimi qan əvəz edicilər, məsəl üçün və s. misal göstərmək olar. Bunlardan məqsədlər üçün istifadə olunur dərman vasitəsi kimi. Bunların sulu məhluluna qeyri-spesifik həllici əlavə edilərsə, həmin maddələrin koaqulyasiyası baş verir. Qeyri-spesifik həllici kimi su ilə qarışa bilən etil spirtini göstərmək olar. Onun təsirindən yuxarıda göstərildiyi kimi yüksək molekulun birləşmənin dehidratlaşması və bunun da nəticəsində onların koaqulyasiyası baş verir. Koaqulyasiyası baş verir, amma yüksək molekullu maddələrin o cümlədən polielektrolitlərin sulu məhlullarına qeyri-üzv elektrolitlər əlavə etdikdə həmin maddələr koaqulyasiya prosesinə uğraya bilər. Kationların koaqulyasiya edici təsiri Hofmeisterin liotrop sırasında uyğun şəkildə baş verir. Daha doğrusu, kationun valentliyinin qiyməti artdıqca onun yüksək molekullu maddələrə koaqulyasiya etmək qabiliyyəti bir o qədər yüksək olur. Yəni, fiziki uyuşmazlıq halları dispeç sistemlərdə, eyni zamanda emulsion mərhəmlərdə də özünü göstərə bilər. Məlumdur ki, səhti fəal maddələr, o cümlədən emulqatorlar dispeç fazanı dispeç mühitdən ayrılan səhtdə toplanır. Əgər dispeç sistemdə kation və yaxud da anion tipli dərman maddələri varsa, bu zaman yüksək molekulu emulqatorların koaqulyasiyası da baş verir. Bu da öz növbəsində dispeç sistemin tamlığını pozur, dispeç fazanın dispeç mühitdən ayrılmasına səbəb olur. Dispeç sistemin pozulması emulsiyalarda və emulsiyon mərhəmlərdə iki müxtəlif təbiətli emulqatorlar mövcud olan hallarda da baş verə bilər. Bu zaman emulqatorlar arasında səhhət fazanı tutmaq üçün qarşılıqlı proses baş verir. Bəzən bu hadisə emulqatorların emulsiyacilik qabiliyyətini tamamilə aşağı salır və sistemin tamlığını pozur. Fiziki uyuşmazlığı meydana çıxmasında mühüm rol oynayan amillərdən biri də eftektik qarışıqların alınmasıdır. Məsələn, qarışıqlar müxtəlif dərman maddələrinin paraşoklar hazırlanan vaxt meydana çıxır. Belə ki, kamfor ilə salonun paraşokunu hazırlayan vaxt əldə edilən kütlə tədricən əriməyə başlayır. Eftektik ərintinin alınması dərman maddələri arasındakı nisbətdən də daha çox asılıdır. Bu eftektik ərintinin əmələ gəlməsi bir sıra faktlarla izah olunur. Bu, hər şeydən əvvəl qarışıqların səthində buxar təzyiqinin aşağı düşməsi ilə əlaqədar olaraq maddələrin aşağı temperaturda əriməsinə səbəb olur.
Deməli, evdə tikaşlar alan zaman qarışığın ərimə temperaturu, onu təşkil edən komponentlərin hər birinin ayrı-ayrılıqda götürülmüş əmələ ərimə temperaturundan aşağı olub. Bizim növbəti uyuşmazlığımız kimyəvi uyuşmazlıqdır. Kimyəvi uyuşmazlıq özü də biz bilirik ki, bölünürlər. Yəni, vizual görüntü ilə gizli, aşkar, xarici əlamət olmadı. Dərman maddələri arasındakı qarşılıqlı təsir xarakteri nədən asılır? Dərman maddələrinin fiziki kimyəvi xüsusiyyətlərindən, dərman formasının növündən, displis mühitin xüsusiyyətlərindən və onun dərman maddələrinin qarşılıqlı təsir xarakterindən. Demək, təsnifatını verdikdə, təsnifatda kimyəvi reaksiyanın tipinə görə, kimyəvi reaksiyanın vizual əlamətlərinə görə iki yerə bölünürlər. Tipinə görə, məsəl üçün, biz burada sizə misal göstərə bilərik. Misal göstərə bilərik. Burada yuxarıda qeyd edilmiş ki, bir sıra kimyəvi uyuşması, bir sıra kimyəvi reaksiyalar hesabından başa gəlir. Məsələn, burada fikir verin, biz dərman formasını göstəririk. Bu da şam dərman formasıdır. Yod, kalium, yoddan, sink sulfatdan, ixtioldan, kakao yağından ibarət. Burada suppozitorun tərkibində həm oksidləşdirici var, həm reduksiyacı. Yod ixtiolun tərkibində daxil olan əsas təsir edici maddələri oksidləşdirərək onun müalicəvi təsirini aradan qaldıracaqdır. Dərman maddələri arasındakı qarşılıqlı təsir xarakteri nədən asılıdır? Dərman maddələrinin fiziki kimyəvi xüsusiyyətlərindən, dərman formasının növündən, displis mühitin xüsusiyyətindən və onun dərman maddələri ilə qarşılıqlı təsirindən, təsir xarakterindən asılıdır. Biz qeyd etdik ki, kimyəvi uyuşmazlıq kimyəvi reaksiyalar hesabına baş verə bilir. Onlardan biri zəif turşu və zəif əsası xassəyə malik olan maddələrin suda çətin həll olunan çöküntüsünün alınması ilə gedən kimyəvi reaksiyalardır. Suda zəif turşu arasında suda zəif turşu aşağıdakı kimi, məsəl üçün, distillasiya prosesində məruz qalır. Yəni, burada göstərilən halda, əgər məhlul duymuş vəziyyətdə olarsa, bu zaman zəif turşu xassəyə malik olan maddənin konsentrasiyası sabit qiymətə malik olur və onun həll olma qabiliyyəti ilə ifadə edilir. Həll olma qabiliyyətini biz L ilə işarə eləsək, onda biz aşağıdakı düsturluğunu, məsəl üçün, yaza bilərik. Burada anionun qiymətini də yerinə yazmış olsa, aşağıdakı düsturla biz aşağıdakı düsturu alırıq. Axırıncı düsturdan görünür ki, bu düsturdan, məsəl üçün, görünür ki, məhluda hidroksonium ionunun miqdarı azaldıqca dərman maddəsinin həll olma qabiliyyəti artır. Bu deməkdir ki, pH-ın qiyməti artdıqca zəif turşu xassəli dərman maddəsinin həll olma qabiliyyəti yüksəlir və onun distillasiya konstantının qiyməti böyüyür. Ümumiyyətlə, pH-ın hər hansı qiymətində zəif turşu xassəyə malik olan dərman maddəsinin həll olmasını müəyyən etmək üçün bu formuladan istifadə olunur. Bu formuladan istifadə olunur və zəif turşuların duzları suda çox yaxşı həll olur. Bu zaman əmələ gələn zəif turşu maddələrin miqdarını nəzərə almamaq da olar. Bu zaman formula bu halda özünü göstərir və çökmə hadisəsi baş verən zaman pH-ın malik olduğu qiyməti olan qiymət, kritik qiymət adlanır. Çökmə hadisəsi baş verən zaman pH-ın malik olduğu qiymətə kritik qiymət deyilir, dedik. Bu pH-ın elə qiymətidir ki, mütləq zəif turşu xassəli dərman maddəsinin məhluldan çökündü şəkildə ayrılması baş verir. Axırıncı düsturdan görünür ki, pH-ın kritik qiyməti, yəni bu düsturdan görünür ki, pH-ın kritik qiyməti ilkin maddənin qatılığından çox asılıdır. Qatılıq artdıqca çökmə üçün pH-ın qiyməti artır. İrəli sürülən fikirləri analoji olaraq biz çətin həll olan zəif əsas xassələri dərman maddələrinə aid edə bilərik. Belə ki, zəif əsaslı xassələri dərman maddələrinin suda həll olma xüsusiyyətini riyazi olaraq aşağıdakı düstura ifadə etmək olar. Üçün bu düsturla ifadə etmiyorlar. Burada B əsasının qatılığıdır. Göründüyü kimi pH qiyməti azaldıqca zəif əsası xassəli dərman maddəsi həll olma qabiliyyəti artır. Zəif əsası və yaxud da zəif turşu xassəyə malik olan dərman maddəsinin çökməsini təyin etmək üçün onların məhlullarına turşu və yaxud da qələvi əlavə etmək lazım deyil. Onların duzlarının məhlulları turşu və yaxud əsas xassəli maddələr əlavə etdikdə həmin maddələrin çökməsini yaradır.
Məsələn, natrium salisin məhluluna xlorid turşusu məhlulu əlavə olunarsa, həmin maddələrin çökməsi baş verir. Məsələn, natrium salisilat turşusu həll olmayan formaya keçir. Natrium salisilat olan məhlula isə məhlula, məsəl üçün, ammonium sulfata, ammonium xlorid əlavə edilərsə, salisil turşusu çöküntü şəklində ayrılır. Dərman maddələrinin məhluluların tərkibində eyni adlı ion saxlayan elektrolit əlavə etdikdə, dərman maddəsi çökməyə başlayır. Məsələn, xinin hidroxlorid məhlulunda natrium xlor əlavə olunarsa, xinin hidroxloridin həll olması çətinləşir və çöküntü şəklində ayrılır. Belə bir vəziyyət dibazol və papaverindədir. Papaverinin suda məhlullarını hazırladıqda da baş verir. Çünki hər iki maddə tibbi praktikada xlorid turşusunun duzları şəklində istifadə olunur. Tərkibdə eyni adlı ion xlorinlar olduğuna görə onların həll olması çətinləşir. Adətən belə hadisələr dərman maddələri məhlullarında natrium xlor və yaxud da natrium nitrat ilə izotonikləşdirən zaman baş verir. Çöküntünün alınması ilə baş verən fiziki kimyəvi uyuşmazlıq müxtəlif təbiətli duzlar bir-biri ilə qarışdırdıqda anionların təbiətinə müvafiq olaraq suda həll olmayan çöküntü əmələ gəlir. Göstərilən bu uyuşmazlıq, məsəl üçün, bir neçə yerə bölünür. Bu, alkaloid duzlarının iştirakı ilə çətin həll olan birləşmələrin alınması. Alkaloidlərin ən çox xlorid, nitrat duzları şəklində istifadə olunur. Əgər alkaloidlərin bu duzları yodidlər və bromidlərlə təmasda olursa, bu zaman alkaloidlərin suda çətin həll olan yodidləri bromidlərə alınır. Alkaloidlərin suda həll olan duzları benzoatlarla, salisilatlarla qarşılıqlı təsirdə olarsa, bu zaman onların suda həll olmayan müvafiq duzları alınır. Tərkibində azot saxlayan sintetik dərman maddələri ilə, o cümlədən dörtlü ammonium birləşmələri ilə suda çətin həll olan birləşmələrin alınması məsəl üçün. Dörtlü ammonium birləşmələri konservləşdirici vasitə kimi müxtəlif dərman formalarının hazırlanmasında köməkçi vasitə olaraq istifadə olunur. Əgər bunların iştirak etdiyi dərman sistemində bromidlər, yodidlər, sitratlar, salisilatlar olarsa, göstərilən maddələr çöküntü şəklində keçərək özlərinin antimikrob təsirini itirir. Civənin üzü birləşmələrinin iştirakı ilə çətin həll olan çöküntülərin alınması. Fenol civənin törəmələrindən tibbi praktikada konservləşdirici vasitə kimi dərman formalarının hazırlanmasında istifadə olunur. Bunlar baratlar, nitratlar və xloridlər formasında geniş miqyasda istifadə tətbiq olunurlar. Əgər dərman formasında bromidlər, yodidlər və benzoatlar iştirak edərsə, bu zaman fenil civənin suda həll olmayan və antimikrob fəallığa malik olmayan uyğun duzları alınır. Antiyanigin tipli tezitlərlə suda həll olmayan çöküntünün alınması. Antiyanigin tipli səthi fəal maddələrdə natrium laril sulfatı qeyd etmək olar. Antiyanigin tipli səthi fəal maddələr üzvü əsasların duzları ilə efedrin xloridlə, navakain, xinin hidroxlorid, ağır metal duzları ilə qarşılıqlı əlaqədə olduqda həll olmayan çöküntülər əmələ gələr. Antiyanigin emulqatorları məhlulda miqdarı artıq olduqda mitsin əmələ gətirərək çöküntünün müəyyən hissəsini özündə həll edə bilər. Çöküntünün bu cür həll olması prosesində mitsin kompleksin əmələ gəlməsi baş verir. Yəni buna baş veriliyor, daha doğrusu mitsin kompleksin əmələ gəlməsi deyilir buna. Oksidləşmə və reduksiya ilə gedən kimyəvi uyuşmazlıq. Bu kimyəvi uyuşmazlığın ən mühüm tiplərindən biridir. Burada 3 hal müşahidə edilir. Yəni alovlanma və partlayışa gedən oksidləşmə reaksiyası, məsələn, natrium xlorat ilə kömürü, şəkəri və aşı maddələrin bir yerdə qarışdırıldığında proses partlayışı nəticələnir. Nitrat turşusu ilə terpentin, alkoqollar, gliserin qarışığı təsirdə olduqda reaksiyaya daxil olan məhsulların dava alovlanması baş verir. Xrom turşusu efirlə qarışığı təsirdə olduqda proses həm alovlanma, həm də partlayışla gedir. İkinci tipə aid olan oksidləşmə reduksiya reaksiyası radikal oksidləşmə mexanizmi əsasında baş verir. Kimyəvi reaksiyanın gedişini organoleptik yolla müşahidə etmək olur. Bəzi dərman maddələr və köməkçi maddələr oksidləşmə prosesində məruz qalır. Spesifik iyi və rəng kəsb edir. Bu proses baş verdikdə xarici amillərdən işığın və temperaturun, havanın, oksigenin iştirakını xüsusi qeyd etmək lazımdır ki, bitki və heyvan mənşəli yağların oksidləşməsi sərbəst radikalların alınması əsasında baş verir. Üçüncü tip isə bu fermentlərin və yaxud da enzimlərin iştirakı ilə baş verir. Belə köməkçi maddələr var ki, onların tərkibində güclü oksidləşici xasiyyəyə malik amillər var. Belə köməkçi maddələrdən Ərəbistan kitrəsini misal göstərmək olar. Onun tərkibində oksidaza və peroksidaza fermentləri var ki, bu da əksər dərman maddələrin oksidləşməsini təmin edir. Biz, məsəl üçün, burada müxtəlif preparatlardan, məsəl üçün, xüsusilə civə və gümüş duzları ilə preparatlar hazırlatdıqda çox ehtiyatlı olmaq lazımdır ümumiyyətcə. Hər iki duz güclü oksidləşici xasiyyəyə malikdir. Əgər dərman formalarının tərkibində güclü reduksiyici maddələr
Məsəl üçün, tiollar, aksavin turşusu və s. olarsa, civə və gümüş tuzları tədricən reduksiya olunaraq sərbəst metalların alınmasına gətirib çıxarın. Bir neçə biz misalı indi oksidləşmə reduksiya prosesinə əlaqədə olan uyuşmazlar bir neçə misalı tərkibi nəzərdən keçirək. Məsəl üçün, burada şam dərman formasında verilib yod, kalium yod, sink sulfat, ixtiol kakao yağı. Supastomun tərkibində həm oksidləşdirici, həm də reduksiya edici ixtiol daxildir. Yod ixtiolun tərkibinə daxil olan əsas təsirici maddələri oksidləşdirərək onun müalicəvi təsirini aradan qaldıracaqdır. Burada ikinci bir tərkibdə natrium nitrit, ammonium klorid, kalium yodid, təmizlənmiş su verilir və burada isə mikstranın tərkibində ammonium kloridin hesabına zəif turşu mühit yarandığına görə natrium nitrit, kalium yodidi oksidləşdirərək sərbəst yodun alınmasına gətirib çıxaracaqdır. Növbəti bizdə hidrolizlə əlaqədar olaraq baş verən kimyəvi uyuşmazlıqdır ki, ümumiyyətcə dərman maddələrinin hidrolizində baş verməsi üçün birinci növbədə müəyyən pH-a malik sulu məhlulun olması çox zəruridir. Xüsusilə sadə və mürəkkəb efir təbiətli dərman maddələri hidroliz prosesinə məruz qalır. Buna misal olaraq ürək glikozitlərini, atropin alkaloidləri, levomisitini, onun mürəkkəb efiri olan suksinatı və s. göstərmək olar. Ürək glikozitləri qələvi mühitdə daha dərin parçalama prosesinə məruz qalır və onun fəal qrupu olan 500-lü lakton halqası parçalanır. Qələvi və turş mühitlərdə penisilin antibiotikləri parçalanma prosesinə məruz qalır. Dərmanların hidroliz yolu ilə parçalanması sterilizə edən zaman meydana çıxır. Çıxa bilər daha doğrusu. Əgər navokainin inyeksiyon məhlulunu xüsusi stabilizator əlavə etmədən sterilizasiya etsək, bu zaman navokainin mürəkkəb efir kimi hidrolizir prosesinə məruz qalaraq paraaminobenzol turşusuna və dietil aminoetanola parçalanacaq. Hidrolizə əlaqədar olan bir neçə biz kimyəvi uyuşmazlığı burada nəzərdən keçirək. Asitin sarısı turşusu natrium hidrokarbonat, fikir verin, çıraqlar burada hansı uyuşmazlıq səbəb olacaq göstərir. Yəni, burada paraşokun nəmlənməsi nəticəsində natrium hidrokarbonatın aradığı qələvi mühit mürəkkəb efir olan asetil salisi turşusunun hidrolizinə səbəb olacaqdır. Məsələn, var xoruz gülokturun dəmləməsi, natri, brom, kadein, fosfat, naşatır, cirə, damıcısı tərkibli olan mikstura. Burada ammonium cirə mayesi zəif qələvi mühit yaratdığına görə ürək glikozinin parçalanmasını yaradır. Bu göz damıcısıdır sulfasil natrium, atropin sulfatla. Burada da sulfasil natrium qələvi mühit yaratdığına görə atropin hidrolizi olaraq qeyri-fəal məhsullar əmələ gətirəcəkdir. Ümumiyyətcə, efirləşmə və əvəz etmə ilə gedən kimyəvi uyuşmazlıq. Bu proses çox zəif gedir ümumiyyətcə. Bu uyuşmazlığın baş verməsini organoleptik yolla müşahidə etmək olmur. Məsələn, prednizolon, asetil salisi turşusu ilə uzun müddət eyni bir dərman formasının tərkibində olarsa, aspirindən ayrılan asetil turşusunun hesabına prednizolonun tədricən efirləşməsi baş verir. Əgər navokain ilə glukoza bir yerdə olarsa, bu zaman əvəz etmə reaksiyası gedir və navokainin amin qrupu hesabına onun keyləşdirici fəallığa malik olmayan glikosid forması alınır. Bizim növbəti uyuşmazlığımız son uyuşmazlıq, farmakoloji uyuşmazlıqdır. Ümumiyyətcə, farmakoloji uyuşmazlıq bəzi hallarda nədir ümumiyyətcə? Bəzi hallarda müalicəvi effektin azalmasına və ya tam itməsinə, digər hallarda isə arzu olunmayan yan təsirin güclənməsinə və ya özünü göstərməsinə gətirib çıxaran dərman maddələrinin birləşməsidir. Farmakoloji uyuşmazlıq dərman maddələrinin deyil, onlarda farmakodinamik effektin dəyişilməsi ilə baş verən uyuşmazlıqdır. Yəni, dərman maddəsinin orqanizmin müəyyən struktur və funksional sistemlərinə adaqayiz təsir baş verir. Dərman maddələrinin farmakodinamik qarşılıqlı təsiri sinergizm və antagonizm şəklində özünü göstərir. Antagonizm nədir? Əsas maddənin eyni vaxtda və ya ardıcıl olaraq daxil edilmiş digər maddələrlə bütün təsirinin zəifləməsi və ya tam aradan qalxmasıdır. Farmakoloji uyuşmazlıq biz qeyd elədik nədir? Farmakokinetik uyuşmazlıq da sorulma, paylanma və orqanizmə xaric olması zamanı qarşılıqlı əlaqənin yaranması, müalicəvi effektin zəifləməsinə və yan təsirin güclənməsinə gətirib çıxara bilən bu proseslərin sürətinin dəyişilməsi ilə ifadə olunur. Məsələn, burada antibiotik terapiyasıdır, niamitsin, monomitsin ilə streptomitsin ilə güclənmə baş verir. Burada streptomitsin ototoksik effekti, eşitmə sinirinin dönməyən dəyişikliyi baş verir. Tetraciklin ilə streptomitsinin
qaraciyərin patologiyası, qaraciyərin beyin infiltrasiyası ilə ağırlaşır. Benzinlə streptomitsin, məsələn, miyokarda toksiki təsirin güclənməsi, onunla yığılma aktivliyinin kəskin azalması baş verir. Həmçinin bu farmakoloji uyuşmazlığın özü də farmakodinamik, farmakokinetik, gizli və metabolik uyuşmazlıq kimi özünü göstərir. Yəni metabolik uyuşmazlıq dedikdə biz bunların üzərində metabolik uyuşmazlıq dedikdə eyni vaxtda təyinatı zamanı dərman maddələrinin metabolizmini dəyişməsi, fermentləri cəlb edən vasitələrin eyni zamanda və ya ardıcıl qəbulunun təsirində metabolizmin sürətlənməsi nəticəsində yarana bilər. Bu belə preparatların qəbulu zamanı əsasən müşahidə olunur. Müalicəvi effektin zəifləməsi, dərman vasitələrinin parçalanma sürəti, onların daha qanda konsentrasiyasının azalması, fenobarbitalan və antikoagulantların birgə təyinatı zamanı antikoagulantların dozasının artırılması mütləq vacibdir. Onlar orqanizmə tez parçalanır. Çünki fenobarbitalan ləğv edilməsi zamanı qanaxma başlayır. Belə ki, antikoagulantların parçalanması ləngir və qanda toksik konsentrasiya yaranır. Farmakoloji effektin qarşılıqlı inaktivləşməsinə, yəni funksional antagonizmə əsaslanan farmakoloji uyuşmazlıq müxtəlif cürdür. Bunların növləri, antagonizmə növləri müəyyən ayırt edilir. Məsəl üçün, düz rəqabətli, dolayı, iki tərəfli, bir tərəfli, qismən sinergi antagonizm. Bəzən antagonizm halları xəstələrin müalicəsi üçün istifadə edirlər, məsələn, antidotlar. Antidotlar. Bir də məsəl üçün, gizli uyuşmazlıq deyəndə bir dozlamadan asılı olaraq müsbət terapevtik təsir göstərən antagonist komponentlərin birləşməsini nəzərə tuturuq. Məsəl üçün, bunda rəqabətli antagonizm var. Orqanizmdə eyni vaxtda eyni birləşmə olan halda özünü göstərir. Bu birləşmələr kimyəvi təbiətinə görə və fəza quruluşuna görə bir-birinə yaxın olurlar. Bunun da nəticəsində hər iki maddə eyni hüceyrə reseptoru ilə birləşə bilər. Dolayı antagonizm dərman maddələrinin əks təsiri müxtəlif strukturlar çərçivəsində yaranır. Yəni, onlar müxtəlif farmakoreseptorlara məqsədyönlü təsir göstərir. İki tərəfli antagonizm dərman maddələrinin effekti qarşısında olaraq onların qəbul ardıcılığından asılı olmayaraq zəifləyir. Mərkəzi sinir sistemini oyadan və ləngidən maddələrin qəbulu, məsələn, yuxu gətirici preparatlarda zəhərlənən zaman müalicə üçün kafeindən, qarazoldan, fenamindən istifadə edilir. Əvvəlcədən oyadıcı vasitələrin istifadə edilməsi yuxu gətirici təsiri zəiflədir. Növbəti atropin, sulfatın və plakapin hidroxloridin göz bəbəyinə təsiri, onun genişlənməsi və daralması. Bir tərəfli antagonizm var. Hər bir dərman vasitəsinin qəbulu digərinin sonrakı təsirini, mümkünlüyünü istisna edir. Məsələn, aminazinin noradrenalin və adrenalin təsirini tam aradan qaldırır. Bu maddələrin əlavə olaraq geri edilməsi, aminazinin əvvəlcədən geri edilməsi fonunda arterial təzyiqin artması ilə müşahidə olunmayacaqdır. Qismən olan antagonizm var. Maddələrdən biri digər maddənin bütün deyil, fərdi təsirini götürür. Bu, bəzi dərman preparatlarının yan təsirini azaltmaq üçün tibb təcrübəsinin müsbət cəhətidir. Məsələn, şokun müalicəsi zamanı mərkəzi sinir sisteminin oyanıqlığını götürməklə morfin hidroxlorid geniş istifadə olunur. O tənəffüs mərkəzini tormozlayır ki, bu da çox arz olunmaz haldır. Eyni vaxtda atropin sulfatın geri edilməsi morfinin beyinə şok əleyhinə təsirini azaltmamaqla tənəffüs mərkəzinin tormozlanmasının qarşısını alır. Sinergik antagonizm bu dərman maddəsinin bir təsirdə sinergik digər təsirdə isə antagonist olmasıdır. Bu tip təcrübəsi üçün müsbət əhəmiyyət kəsb edir. Məsələn, antibiotiklər və vərəm əleyhinə preparatların vitaminlərlə kombinə olunmasıdır. Streptomitsin və askorbin turşusunun kəskin pnevmoniyanın müalicəsi zamanı nəinki antibiotikin toksinini zəiflədir, həmçinin rentgenoloji laborator və klinik göstəricilərin dinamikası yaxşılaşır. Analoji nəticələr vərəm əleyhinə preparatların piridin saxlayan vitaminlərlə kombinə olunması zamanı müşahidə olunur. Nikotin turşusu və piridoksin. Kortikosteroid preparatlarının antibiotiklərin qorunması altında geniş yaranmış təyinatı sinergik antagonizmin yaranmasına əsaslanır. Bizim növbəti sizdən göstərəcəyimiz növbəti mərhəmlərdə baş verən uyuşmazlıqdır yalnız mərhəmlərdə. Bu iki cür baş verir halda məlhəm əsasları bunların tərkibə daxil edən maddələrlə uyuşmaz olur. İki əsasda daxil edilən komponentlər bir-birlə uyuşmaz olur. Qeyri-standart
məlhəmlərdə əsasən uyuşmazlıq, dərman maddəsi əsaslı həll olma həddinin azalması zamanı, məlhəmlərin komponentlərin qarışmaması, məhdud şəkildə qətranla, ixtiyolla qarışır, silikon mayesi, mineral və bitki yağları və s. ilə qarışmır. Bir də əsasən onun tərkibinə daxil edən maddələrlə uyuşmazlığı mövcuddur. Məsəl üçün, biz qeyd edə bilərik ki, əvvəl birinci növbədə polielektrolit olan mərhəm əsasları metilsellulozadır, natrium kalsiyumdur, karboksimetilsellulozadır, natrium alginatdır. Bunlar dehidratlaşdırıcı komponentlərlə, yəni spirtli məhlullarla, yüksək konsentrasiyalı duz məhlulları ilə, teksturalarla uyuşmazdır. Belə ki, dehidratasiya molekulunun formasının dəyişilməsinə və onların yumaq şəklində laxtalanmasına gətirib çıxarır ki, bu da dərhal sistemin özlüyünü azaldır. Bununla yanaşı pektin əsaslar, sink oksidli, alginat əsaslar, kalsium və digər ağır metalların duzları ilə, metilselluloza taninlə, pentanit 2 və 3 valentli metalların duzları ilə uyuşmazdır. Yüksək molekulü birləşmələrdən əsasların özlüyü xüsusiyyətlərinə mühitin pH-i böyük təsir göstərir. Optimal özlülük yalnız pH-i müəyyən intervalında saxlanılır. Məsələn, 1% natrium kalsiyum məhlulu pH 6-9 intervalında maksimum özlüyə malik olur. pH 6-dan aşağı olduqda OTS aşağı düşür, nəticədə sərbəst karboksimetilselluloza çökünü şəklində ayrılır. pH 9-dan yuxarı olduqda isə həmçinin özlülük tez bir zamanda aşağı düşür. pH 11.5 11.5 olduqda. Lakin çöküntü ayrılmır. Göstərilən dəyişikliklər dönəndir və pH-i mühitin sabitliyinə zəmanət verən kəmiyyətlə gətirildi. Kəmiyyətlə gətirdikdən sonra bərpa oluna bilər bu. Bu əhəmiyyətli xüsusiyyət texnologiya tərəfindən əsasların qatılaşdırılması üçün geniş istifadə olunur. Burada verilir məhəllərində dərman maddələr arasında baş verən kimyəvi reaksiyaların vizual olaraq fiksə olunan məlhəmlərin vacib əlamətlərinin dəyişilməsi, rəngin dərmana xas olmayan iynə əmələ gəlməsi, məlhəmlərin qazın ayrılması müəyyən etmək olar. Lakin məlhəmlərin kimyəvi tərkibində dəyişiklik heç bir görünən əlamət olmadıqda da baş verə bilir. Bu, texnologları narahat etməlidir. Məlhəmin rənginin dəyişməsi, aşağıdakı məsəl üçün biz bəzi reseptoranı nəzərdən keçirəcəyik sizdən indi. Məsəl üçün, burada iki resept verilir. İki reseptdə biz dərman maddələrində, məsələn, sink oksidli tarqdır, naftalan, asetil salisildir, gümüş asetatdır, plümbum asetatdır. Burada kimyəvi uyuşmazlıq gedir bu tərkibli məlhəmlərdə. Civə oksidatdır. Sonra rizartsindən məsəl üçün sink oksiddir, hidrargin aminoxloriddir, hidrargin oksidatdır. Burada da rəngin dəyişilməsi ilə baş verən kimya, burada kimyəvi uyuşmazlıq gedir, lakin bayaqkində biz qeyd elədik ki, rəng dəyişməsi baş verir. Burada isə kimyəvi uyuşmazlıq, polivalent metalların duzlarının uyuşmazlığı göz məlhəmində gedir. Bu müxtəlif reseptoralar təqdim eləyir indi sizə. Bu müxtəlif rezarçindən də hidrogen peroksidindən də rezarçinin qələbi mühitə parçalanması burada nəticəsində buz qəhrəvi rəngə çevrilir. B-hidrolun parçalanması oksigenin ayrılması ilə gedir. Bu zaman məlhəm şişir. Hidrogen məlhəm metallik civənin ayrılması zamanı burada bu reseptdə tündləşir. Göstərilən analginin, məsəl üçün, kalium yodla burada yodun reaksiya olunması hesabına tez, reduksiya olunması hesabına tez rəngsizləşir. Və burada isə ikinci reseptorda isə kalium yodidin məlhəmi əsası quruluşun asetat məhlulla qarışdıqda quruluşun yodidi əmələ gəlməsi nəticəsində açıq sarı rəng əldə edir. İyin dəyişməsi və qaz əmələ gəlməsi ilə burada məlhəmin saxlanılması zamanı Wilkinson məlhəminin tərkibində daxil olan kalsium karbonatla salisil turşusunun qarşılıqlı təsiri nəticəsində karbon qazının ayrılması müşahidə olunur. Heç bir əlamət olmadan məlhəmin tərkibində baş verən dəyişiklik, məsəl üçün, burada bir çox məlhəmlərin tərkibində antibiotiklər və digər dərman maddələri daxil olduqda baş verə bilər. Kokain hidroxloriddir, ekstrakt, xanomot ekstraktıdır, kalium yoddur. Bu reseptorada yodun burada kalium yodid ilə birləşməsi xanomot ekstraktında və kokaindən alkaloidlərlə həll olmayan birləşmələr əmələ gətirirlər. Növbəti bizim slaydımızda infüzyon məhlullarda bəzi dərman maddələrin əzacılıq uyuşmazlığı baş verir.
Burada derman maddesi, mesela fentiyondur, insulin, geparinin, prokainamid, tiamin, aminofilin ve burada karşılıklı təsir olan derman maddeleri verilir. Hansı derman maddeleri protaminle, mesela için fentiyon, insulin, protaminle, heparin, hidrokortizonla, aminlerle, siptomometik, tetrasiklinlerle, aminoglikazitlerle, burada çöküntü əmələ gəlir əksərən. Heparinin hidrokortizonda isə heparinin inaktivləşməsi gedir və növbəti prokainamidlə furosemidin burada da çöküntü əmələ gəlir, yəni əz açıq uyuşmazlıqlara baş verir. Aminofilinlə bendazolun isə zəif həll olan birləşmələrin əmələ gəlməsi baş verir. Diqqətinizə görə minnətdaram, bugünkü mühazirəmiz bu qədər. Minnettarım.